Əslində mən bu siyahını Almanya doğruluğuna şübhə etmədiyim mənbələrin birindən almışam. Səhər duran kimi Alman mətbuatına baxanda gördüm ki, Azərbaycanla bağlı xəbərlər gedib, siyasi mühacir alverliyindən bağlı saxta sənəd hazırlayanlar 8 nəfər şübhəli xəsbindən saxlanılıb Alman polis tərəfindən. Ondan sonra da mən o siyahını əldə elədim, yaydım. Avropa İttifaqı Şərq Tərəfdaşlığı Vətəndaş Cəmiyyəti Forumunun İdarə Heyətinin üzvü Zaur Əkbərin Facebook sosial şəbəkəsində paylaşdığı siyahını sizlərə təqdim edirik. Stat: Alman polisi tərəfindən həbs olunan azərbaycanlılar aşağıdakılardır. Elçin Əkbərov, Ədliyyə Nazirliyi Penitensiar Xidmətinin 9 və 14 saylı məntəqə tipli cəza çəkmə müəssisələrində rəis işləyib. İlham Həsən, Müsavat Avropa Koordinasiya Mərkəzinin sədri. Mehdi Xəlilbəyli, Avropada yaşayan siyasi mühacir. Müsavat Avropa Koordinasiya Mərkəzinin sədr müavini. Abdin Cavadov, Müsavat Avropa Koordinasiya Mərkəzinin üzvü və Mehdi Xəlilbəylinin qohumu. Əlövsət Əliyev, Legat İnteqrasiya Mərkəzinin sədri. Rəşad Məmmədov, Almaniyanın Koblenz şəhərinə yaxın Neuwied adlı şəhərdə yaşayan siyasi mühacir və Mehdinin sürücüsü. Elşən Abdullayev, Almaniyada yaşayan siyasi mühacir. Vəli Həsənəliyev, köhnə Yeni Azərbaycan Partiyası üzvü. Özünü Avropada bloger kimi təqdim edir. Statın sonu. Zaur Əkbər bildirib ki, bu hadisə mühacir alveri ilə bağlı yayılan söz söhbətə son qoymuş oldu. Bu siyahın yayılması həm də bir növ, deyək ki, araşdırma üçün münbit bir şərait yaradır. Deyək ki, orada adı çəkilən insanlar, müvafiq qurumlara aid olan insanlarla bağlı mənsub olduğu qurumların rəhbərliyi bir növ açıqlama versin. O özləri də maraqlı olsa, olmalılar ki, görə həqiqətən bu proses, hadisə də adı hallanar doğrudurmu? Yəni, nədən olub bunlar? Yəni, bir açıqlama olardı, yaxşı olardı ki. Yerli mətbuatda qeyd olunur ki, Federal Kriminal Polis ölkənin Nidersaksen, Schleswig-Holstein, Bremen, Şimali Reyn-Vestfalia, Brandenburg və Rheinland-Pfalz əyalətlərində 38-dən çox ev və iş yerlərinə basqın edib. Obyektlərdə aparılan yoxlamalar zamanı çoxlu sayda xarici ölkə vətəndaşlarına aid pasportlar, viza çap edən xüsusi aparatlar, nəqd pul və silah tapılaraq götürülüb.